1918-19-cu illərdə soyqırım məqsədi ilə müxtəlif istiqamətdən ermənilərin Azərbaycan xalqı üzərinə əsil səlib yürüşü başladı. Sözün həqiqi mənasında ölkəni xarabazara, viranəyə, insan sallaqxanasına çevirdilər. Bu soyqırım xəritəsinin bir qütbündə Bakıda Stepan Şamiyan, digər qütbündə İrəvan, Zəngəzur, Naxçıvanda isə Andranik Ozanyan dururdu. Amazasp, Lalayev, Yapon, Nijde, Serov Paşa və Stepanyan kimi buyruq qulları sadəcə olaraq bu məkirli erməni daşınaq planının icraçıları idilər. Baş plana uyğun olaraq terror və soyqırım dəstələri xüsusi düşərgələrdə hazırlanmışdı. Onların hədəfinə öncə Naxçıvan sipəri oldu. Daşnaqlar demək olar ki, bu ərazidə daş üstə daş qoymadılar. Yüzlərlə kənd yerlə yeksən edildi. Minlərlə insanı xüsusi amansızlıqla qətlə yetirildi. Amma Naxçıvan bütün bağırlara sinə gərdi. Oğullarının qəlbində mətanət, torpağının külündə köz yaşadı. Naxçıvan bugün blokada şəraitində yaşayır. Anasından ayrı düşən yavru kimi bir gözü Bakıya, bir gözü Ankara'ya dikilib. Vətəndə qəriblik yaşayan Naxçıvan 10-15 ilin qəribi deyil. Hələ ötən əsrin əvvəllərində bu torpaqda daşnaq bayquşu uluyan gündən Naxçıvan qəribdir. Erməni millətçilərinin xalqımıza qarşı törətmiş olduqları soyqırım faktları uzun zaman arxivlərdə gizlədildi. Tozun torpağın içində itib batmış bu həqiqətlərə yanaşmaq tabu elan edildi. Yalnız 80 il sonra ümummilli liderimiz Heydər Əliyevin bu işə obyektiv qiymətindən sonra sükut buzu əridi. Azərbaycan xalqına qarşı törədilmiş bütün soyqırım faciələrini qeyd etmək məqsədi ilə 31 mart Azərbaycanlıların soyqırım günü elan edildi. 1917-ci ilin oktyabr ayında Rusiyada çarizmin devrilməsi ilə əlaqədar ermənilərin 100 illər boyu gözlədikləri böyük Ermənistan yaratmaq ideyalarını gerçəkləşdirmək üçün sanki imkan yarandı. 1918-ci ilin martında Bakıda ermənilərin Azəri türklərinə qarşı başlamış soyqırımı eyni zamanda Azərbaycanın bütün bölgələrini, o cümlədən Naxçıvanı, İrəvanı, Zəngəzuru da əhatə etdi. Daşnaq canilərinin törətdikləri soyqırım hadisələrinin təhqiqi üçün 1918-ci il iyulun 15-də Fövqəladə Təhqiqat Komissiyası yaradıldı. Hökumətin iclasında Xarici İşlər Naziri Hacinski bu məsələ ilə bağlı çıxışında qeyd etdi ki, 4 aydır ki, erməni cəlladları dinc müsəlman əhalisinin həyatı və əmlakı üzərində görünməmiş vəhşiliklər törədir. Bununla yanaşı, zorakılıq törədənlərin yalan xəbərləri nəticəsində Avropa ictimaiyyətində bizimlə bağlı əks əhval ruhiyyə yaradılır. Buna görə də belə bir təşkilatın yaradılmasına böyük ehtiyac hiss olunur. Həmin təşkilat fövqəladə komissiya xarakteri daşımalıdır. Həm də bu komissiyanın topladığı sənədlər Azərbaycan, Rus, İngiliz, Fransız, Alman dillərində nəşr edilib yayılmalıdır. Fövqəladə Təhqiqat Komissiyası az müddət ərzində zərər çəkmiş 10 minlərlə canlı şahidləri dindirdi, çoxlu dəlil-sübut, fotomaterialları toplaya bildi. 1918-ci ilin mayında Cənubi Qafqazda 3 müstəqil dövlət yarandı. 1918-ci il mayın 28-də yaradılan Azərbaycan Xalq Cümhuriyyəti çıxılmaz vəziyyətdə qalaraq əzəli Azərbaycan şəhəri olan İrəvanın Ermənistana verildiyini elan etdi. Beləliklə, Qərbi Azərbaycan ərazisində süni surətdə rəsmi erməni dövləti yaradıldı. Nəticədə Naxçıvan yeni yaradılan Azərbaycan Demokratik Respublikasının sərhədlərindən kənarda qaldı. Azərbaycan Xalq Cümhuriyyətinin baş naziri Fətəli xan Xoyski Tiflisdən Xarici İşlər naziri Hacinskiyə göndərdiyi teleqramda bildirdi ki, biz İrəvanı ermənilərə verməyə razılaşdıq. Azərbaycan hökuməti belə bir güzəştə getməklə ermənilərin ölkəmizə qarşı torpaq iddialarından əl çəkəcəyini zənn edirdi. Lakin bu heç də belə olmadı. Bu güzəştdən şirinləşən ermənilər Naxçıvanı da mənimsəmək üçün öz fəaliyyətlərini daha da genişləndirdilər.
Erməni silahlı quldur dəstələri bölgədə dinc Azərbaycanlı əhaliyə divan tutur, yaşayış məskənlərini dağıdır, bu yerlərin Ermənistanın bir hissəsi olduğunu iddia edirdilər. Bu ərəfədə Naxçıvanda müxtəlif idarəçilik strukturları, o cümlədən 1918-ci ilin əvvəllərində Müsəlman Milli Komitəsi yaradıldı. Paytaxtı Naxçıvan olan bu Milli Komitənin əhatə etdiyi ərazi Mehridən Uluxanlıya qədər idi. Ermənilər Naxçıvan Milli Komitəsinə tabi olmadılar. Dədə-babadan Azəri türklərinin məskunlaşdığı yer olan və tarixi 7-ci əsrdən başlanan İrəvan ərazisində kiçik bir sahədə erməni daşnaq dövlətçiyi yaratdılar. Sonradan Naxçıvan, Zəngəzur, Qarabağ və başqa torpaqlarımız hesabına böyüməyə başladılar. Naxçıvana gələn Xəlil bəyin fəaliyyəti ilə yaradılan general-qubernatorluq bölgədə vəziyyətə əsaslı təsir göstərdi. 1918-ci ilin ikinci yarısında müharibə cəbhələrində Türkiyənin vəziyyəti çətinləşdikcə, Xəlil bəy Naxçıvanda daha güclü və sabit yerli hakimiyyətin yaradılmasına çalışır. 1918-ci ilin noyabrında, yəni Türk qoşunları Naxçıvan ərazisini tərk etməzdən əvvəl yaradılan Araz Türk Respublikası da məhz bu məqsədə xidmət edirdi. 1919-cu ilin yanvarında ingilislər Naxçıvanı işğal etdikdə, Araz Türk Respublikasını tanımaq istəmədilər. Eyni zamanda Naxçıvanın və Şərur zonasının Ermənistan ərazisi olduğunu elan etdilər. Bilavəsdə onların köməyi ilə daşnaqlar 1919-cu ilin yayında Naxçıvanı tutdular və nəticədə Araz Türk Respublikası süqut etdi. Naxçıvanda yeni general-qubernatorluq yaradıldı. Ona əvvəlcə Şelkovnikov, sonra isə Daşnaq Varşamyan başçılıq etdi. Əslində isə diyarı İngilis general Devi idarə edirdi. 1919-cu il iyulun əvvəllərində İngilislər öz qoşunlarını Naxçıvandan çıxarmağa məcbur oldular. Onlar gedən kimi Naxçıvan Milli Komitəsinin hərbi hissələri Daşnaqların nizami qoşununu əzərək onları Naxçıvan ərazisindən qovdu. 1919-cu il mayın 1-dən başlayaraq Ermənistan nizami ordusu İngilislərin dəstəyi ilə Naxçıvana yeridildi. Bu xüsusda İrəvandakı Azərbaycan diplomatik nümayəndəsi Tekinski 3 may 1919-cu il tarixdə Azərbaycan hökumətinə teleqram göndərib bütün zəruri tədbirlərin görülməsinin vacibliyini vurğuladı. Ertəsi gün, yəni 4 may tarixli teleqramında isə konkret olaraq bildirdi ki, Ermənistan ordusu Naxçıvana yeridildiyinə görə Azərbaycan ordusu da Ermənistan sərhədlərində yerləşdirilməlidir. 10 may tarixli teleqramda isə Tekinski bildirdi ki, əgər təcili olaraq Tiflisdəki müttəfiq qoşunlar komandanlığı ilə dil tapa bilməsək, bu diplomatiyada uduzacaq. Naxçıvan Müsəlman Milli Komitəsi bütün ümidlərini Azərbaycan Demokratik Respublikasına bağlamışdı. Odur ki, bölgədəki vəziyyət barədə vaxtaşırı olaraq Respublika rəhbərliyini məlumatlandırırdı. Milli Komitənin Azərbaycan Hökuməti Xarici İşlər Nazirinə ünvanlanmış May 1919-cu il tarixli məktubunda bildirilirdi ki, bölgədə vəziyyət olduqca mürəkkəbdir. İngilislər 1 may 1919-cu il tarixdən bölgəni Ermənistan Respublikasının idarəçiliyinə verdiyini elan ediblər. Bu məqsədlə General Devi, Ermənistanın baş naziri Xatisovu bölgəyə dəvət edib və mayın 14-də şəxsən özü onu qarşılayıb. Mayın 15-də bölgə əhalisi ilə iclas keçirmək istəyən Xatisov, narazılıq və kəskin müqamətlə üzləşib. Məktubun sonunda bildirilirdi ki, Naxçıvan Azərbaycanın tərkib hissəsidir. Bu mənada biz sona qədər mübarizə aparmaq əzmindəyik. Bizə silah və hərbi sursat lazımdır. Hətta Azərbaycan bizdən imtina etsə belə, biz mübarizəni dayandırmayacağıq. Bölgədəki vəziyyətlə yaxından tanış olan Azərbaycanın İrəvandakı daimi nümayəndəsi Tekinski, 7 iyun 1919-cu il tarixdə Azərbaycan Xarici İşlər Nazirliyinə teleqram göndərdi. Teleqramda Milli Şuraya hərtərəfli kömək göstərilməsinin vacibliyini vurğuladı. Azərbaycan hökuməti isə sülhsevər niyyətindən qalmadı. Azərbaycan Xarici İşlər Naziri Cəfərov 9 iyul 1919-cu il tarixdə Britaniya ordu komandanlığına məktub göndərərək bildirirdi ki, biz bölgədə sülh və əminamanlıq istəyirik. Ermənilər müsəlman əhaliyə qarşı qırğınlara dayandırsınlar. Eyni məzmunlu etiraz notası 12 iyul 1919-cu il tarixdə
Ermənistanın Azərbaycandakı diplomatik nümayəndəliyinə də göndərildi. Naxçıvan Müsəlmanı Milli Şurası ağır vəziyyətdən çıxmaq üçün Türkiyə ilə əlaqələri möhkəmlətməyə çalışırdı. Bu həm də ona görə lazım idi ki, İngilislər erməniləri müdafiə edir, eyni zamanda bu bölgəni öz protektoratlığına çevirməyə cəhd edirdi. Erməni quldurlarının Naxçıvan üzərinə talançı yürüşü öncə Sədərək istiqamətindən başladı. Onlar Sədərəkdə tarixdə görünməmiş vəhşiliklər törətdilər. Yalnız Ənvər Paşanın əmri ilə Kazım Qarabəkir Paşanın komandanlığı altında Türk ordusunun gəlişindən sonra erməni qulduları qaçıb geri çəkildilər. Sədərək ağsaqqalları, ziyalıları o dövrü ürək ağrısı ilə xatırlayır. Onların güclü nəfər deyirlər, köməkçiləri olub. Rusiyaya, İngilislərə kimi bura gəlib çıxıblar. Onlara kömək eləyiblər. Ona görə də bizim bu kəndimizi dağıdıb, əhalisini də birbaşa heç bir nəqliyyat, heç bir araba da olmayıb. Nə eləcəyinə kim uşağını götürə bilib, kim paltarını götürə bilib, eləcəyinə düz buradan Şah taxtından keçib İrana kimi köçüb gediblər. Elə bir vəziyyət yaranıb ki, məsələn, uşağını apara bilməyib. Nətər, həmi gərək yatacaq apara, həmi ərzaq apara, həmi də uşağını apara. Çoxlu da uşaqları olubdu. Bunların çoxsunu deyir, atıb gedirdilər. Atıb, töküb gediblər. Eləsi var da deyir, elə böyrəkdə uşağını açırdı, qoydu köylüyə, oradan da çıxıb gedirdi. Eləsi var da, Bir boşa araza turluyurdu. Elə bir vəziyyət yanarı. Elə bir bunlar bir xalqa, millətə zülm eləyən bir millət olub. Erməni gəldi, bizim xartıq zadı aldı dərələzi. Orada qardaşlarımı qayadan atdılar. Kürəklərinə samavar bağladılar. Nəyinə də, sproşma girdilər. Həm vəşilik törətdilər. Ondan sonra Gəldi burada 1918-ci ildən başlayaraq, burada özündə, Sədərəkdə çox qanlı hadisələr törətdilər. Bizdə qırmızı tabur yarandı, əhalimiz qalxdı orada qəhrəmancasına, ermənilərə qarşı vırışdılar, qavaladılar, ermənilərə qoymadılar kəndə girə. Belə-belə, nəhayət. Bizə göç gəldilər bu Ermənistandan, İngiltərədən, Fransadan, Amerikadan onlara köməkçi gəldi. Təbii ki, onların yobanını dayana bilmədi. Biz köçdük getdik zədən, qaçdıq İrana. Yollarda çox çətindik də, çəkildiklə getdik, çıxdıq İrana. İranda da bizə belə yaxşı münasibət bəsləmədilər. Oradan da qayıtdıq, yerə gəldik. Mən bu gün ermənilərin Azərbaycana qarşı apardığı soyqırım haqqında öz bildiklərimi belə izah edə bilərəm. Tarix keçdikcə Azərbaycan xalqının başına gətirilən müsibətlərdə ermənilərin, eləcə də erməni milliyyətçilərin payı daha çox olmuşdur. Hələ əsrin əvvəllərindən başlayaraq ta bugünədək Azərbaycanlıların ermənilər tərəfindən soyqırıma məruz qalması faktı ilə biz həmişə qarşılaşırıq. Lakin 1918 və ondan əvvəlki illərdə, eləcə də 18-ci ildə Naxçıvan Respublikasının, eləcə Naxçıvan əhalisinin ermənilər tərəfindən məruz qaldığı soyqırım erməni milliyyətçisi Andranikin və onun quldur dəstəsi tərəfindən dəhşətli bir nəticəyə gəlib çatmışdır. Belə ki, Andranik hər tərəfdən öz quldur dəstəsi ilə Naxçıvan ərazisinə hücum etmiş, Dinc əhali, eləcə də körpələri, uşaqları amancasına, xaincəsinə qılıncdan keçirmiş, onları öz atababa yurtlarından, dədə torpaqları, ana torpaqlarından didərgin salmışdı. Lakin bütün bu qanisənliyinə qarşı
Azərbaycan xalqına öz kömək əlini uzadan türk qardaşlarımız, eləcə də türk qoşunlarının komandanı Kazım Qarabəkir Paşanın Araz çayını keçərək Naxçıvan torpağına ayaq basması, Naxçıvan əhalisinin deməli erməni quldurlarından Andranik, qanıçan Andranikin və Andranikin, mən onu deyim ki, Andranikin ən böyük silahdaşı o dövrdə Azərbaycanda Bakıda oturan Bakı kommunasının komissarı rəisi olmuş Şamiyan idi, Stepan Şamiyan idi. O Stepan Şamiyandan bütün əmrləri ondan alır, Naxçıvan əhalisinə qanlı divan tutur, Naxçıvan torpaqlarını, eləcə də Azərbaycanın böyük bir torpağını böyük Ermənistana qatmaq və eləcə də Ermənistanı böyük bir dövlətə çevirmək istəyirdi. Erməni daşnaqlara qarşı vuruşlarda qəhrəmancasına həlak olmuş Əli Çavuşun məzarı bu gün də sədərəhlilərin ziyarət yeridir. Bu arada erməni cəlladları Şərurda da daş üstə daş qoymadılar. Çəmənli və Oğlanqala kəndlərində xüsusi amansızlıqla dinc əhaliyə divan tuturdu. Ermənilərin Naxçıvan ərazisində, xüsusilə Şərur bölgəsində apardığı bu soyqırımda, yəni Şərur ərazisində olan bir çox kəndlər, yəni bu soyqırıma məruz qalmışlar. Belə ki, yuxarı və aşağı yaycı kəndləri, sonra Axura, Həmzəli kəndləri, Gümüş, daha doğrusu Oğlanqala kəndləri, Mahmud kəndi və Şərurun demək olar ki, dağ bölgəsi olan, yəni bu ərazilərdə kütləvi şəkildə ermənilər, demək ki, daha doğrusu soyqırım, insanlarımıza qarşı soyqırım törətmişlər. Yəni, bugün də hazırda həmin ərazidə olan insanlarımız, yəni, deyək ki, daha doğrusu bu ermənilərin Şərur bölgəsində apardığı bu soyqırımın izlərinə bugün də rast gəlmək olur. Yəni, 1918-ci ilin bu tarixi, əgər Azərbaycan arkeologları tərəfindən araşdırılsa, bu ərazidə arkeoloji qazıntılar aparılsa, biz bu faktları daha dəqiq məsələn görə bilərik ki, Şərur bölgəsində ermənilər hansı cinayətləri törətmişlər və xalqımıza qarşı hansı o işgəncə üsullarından istifadə eləmişlər. Yəni, bir daha məsələn buna qayıtmaq olar ki, ermənilər xalqımıza qarşı ən qəddar üsullardan istifadə edərək bunların bellərinə, xüsusilə qadın və uşaqların bellərinə, yaşlı qocaların bellərinə qaynar samavarları bağlamışlar və onları odda yandırmışlar və onları deyək ki, ayrı-ayrı yerlər quyulara dolduraraq məhv eləmişlər. Sonra diri-diri bunları yandırmışlar, deyək ki, bağlamışlar bir-birlərinə. Müxtəlif üsullardan istifadə edərək bunları soyqırıma məruz qoymuşlar. Çəmənli kəndində ermənilərin vəhşicəsinə qətl etdikləri insanların sümüklərinə hələ də rast gəlinir. Bu ərazi kütləvi insan məzarlığının qalıqlarıdır. Vedibasar, Sədərək, Şərur Dərələyə cəmaatının erməni soyqırımından xilas olmasında Abbasqulu bəy Şadlinskinin misilsiz xidmətləri olmuşdur. Onun başçılıq etdiyi Qırmızı Tabar adlı özünü müdafiə dəstəsi təpədən dırnağa qədər silahlanmış erməni cəlladlarına qarşı əsil qəhrəmanlıqla vuruşurdu. Məhz Abbasqulu bəyin səyi nəticəsində əhalinin böyük bir qismi arazı keçərək erməni soyqırımından xilas ola bilmişdi. O vaxtları ermənilər bizə hücum elədi. Bir bizə yox, türk millətinə qarşı onlar da hücuma keçdilər. O vaxtı Abbasqulu bəy ağıllı adam olubdu. Baxdı, Bolşevik partiyasını bunlar alıblar ələ. Bütün bununla bizi bəhv edəcəklər. O buradan düşdü ta Naxçıvana, Culfuya kimi 400 nəfər atlı yığdı. O cümlədən bizim kənddə 36 nəfər qırmızı tabor yarandı. O qırmızı taborun içində mənim əmim Əsədullah da oradaydı. Bu ermənilərlə vuruşanda Birəli kəndində vurdular mənim əmimi.
Bugün Şərur rayon Tarix Diyarşünaslıq Müzeyində Qırmızı Tabar adlı guşə fəaliyyət göstərir. Burada Abbasqulu bəyə, eləcə də onun səhra komandirlərinə aid əşyalar qorunub saxlanılır. Görünən bu cürşədə Abbasqulu bəy Şadlinskinin özünün və onun ətrafında toplaşan qəhrəman oğulların foto şəkilləri və onlara məxsus əşyalar nümayiş etdirilir. Biz muzey işçiləri çalışırıq ki, hər bir toplanan eksponatı, yəni vətən uğrunda döyüşən inqilabçılarımızın hər bir haqqında toplanan eksponatları göz bəbəyi kimi qoruyaq və gələcək nəsillərə çatdırmaq üçün əlimizdən gələni əsirgəməyək. Olanqala kəndində 1920-ci ildə ermənilər tərəfindən, burada yaşayan ermənilər tərəfindən ətraf kətlərə, Mahmud kənd, Dicə, Nuraşın ətraf kətlərə böyük qırğın vermişlər. Bu vaxt İslam Türk ordusu bizə köməyə gəlir. Bu müddət bizim bu Oğlanqala kəndində olan ermənilər yığılırlar Qara Təpə deyilən o təpiyə. Görürsən o təpiyə. Bir nəfər Türk zabiti gəlib quyu, kəndin ortasında quyu deyərik, su quyusu. Orada atla gəlib soruşar ki, ermənilərin o atıcıları hardan ateş açırlar, nə edirlər? Bizdən soruşur. Ordu komandir soruşanda bunlar, bizim aqsaqqallar buna deyərlər ki, bu Qara Təpədə yerləşiblər onlar. Bir azatı yuxarı vuranda həmin abseri üstdən ermənilər güllə ilə vurur. Mahirim ölür, orada şahid olur. Yadımdadır ki, Amağı kəndi olub, Arpa kəndi, erməni kəndinin yaxınında, yuxarı dağlıqda yerləşən Amağı kəndi olub. Amağı kəndi 300 nəfər əhalisi olan xırda bir kənd olub. Ermənilər Andranikin dəstəsindən afserilər gəlib onları. Dilə çəkib bütün əhalini axşam üstü yığıblar məscidə. Qadınlı, uşaqlı, kiçili. Bunları axşam gün batan vaxtı hamısını odlayıblar. Neft töküb odlayıblar. İşgəncə ilə. Bu vaxt oradan Xədicə adında bir qadın o yaralıların ölənlərin içindən qutarıb həmin bizim kətdə Xədicə 35-ci ilə qədər yaşayırdı. Orada olan ermənilər o xalqə elədiyi zülmü özü canlı şahid olmuşdu, görmüşdü. O deyirdi ki, ermənilər bizi dilə tutlar, aqsaqqallarımızı, aqbüsəklərimizi, uşaqları kət, hamını məscidə yığandan sonra bizi gün batanda belə yandırdılar. Qozulca kəndi ondan 6-7 kilometr yuxarıda yaşayan Qozulca kəndinin 600 nəfər əhalisi olur. Burada kəndimizdə rəhmətə gedən Aba Xudiyevin Haliyədə uşaqları qalır. Onların babası Cahangir kişi olur. Yaxın kətdə İrint kəndi, erməni kəndi olur. İrint kəndinin Andranikin Necdənin dəstələrindən gəlir. Bu Cahangir kişini bir neçə adamı tuturlar, öldürürlər. Cahangir kişini əsir aparırlar. Buna oradan sonra müşahidə edən aqsaqqallardan bizim atıcılardan orada görüblər. Cahangir kişinin belinə samavarı bağlayıb Qaynada samavarı belində qaynada işgəncə verə-verə Cahangir kişini qətlə yetirdiblər. Dünyada elə bir dövlət yoxdur, elə bir millət yoxdur ki, əli yalın, yaşlı qanıya,
yaş körpə qız uşağına, körpə qadınlara, körpə uşaqlara atəş açsın. Bizim köhnə kəndimiz olub Qoluca kəndi, şəhərlə baxırdı. O kətdə 500 əkimin ev vardı, 2000 əkimin əhali vardı. 18-20-ci illərdə ermənilər bizim cəmaatı Andranikin mavinin yapım vardı. Yapımın topu ilə kəndi topladı, bir qədir orada qırıldı. Ondan sonra bizim o kəndin cəmaatının bir hissəsini, bir kişisini, üçünü tutdu, apardı, öldürdü. Birin dalına samavar bağladı, yandırdı. Qalanları da gəldi, Çivə kəndi var. Doldu Çivə kəndində məscidə 200 əkimin də topla vurdular. O məscidi yandırdılar, o cəmaat töküldü ora. Qalan qaşqın da köçdü, gəldi şəhərlə, şəhərdən getdi Qıbrağa, Qıbraqdan Şax taxtına, Şax taxtına körpüdən keçəndə arazda çox bir hissəsi araza töküldü, boğuldu, orada qırıldı. 1918-ci ilin yay ayında erməni quldur birləşmələri Şarurun, Naxçıvanın, Ordubadın qəsəbələrini, kəndlərini dağıtmağa başladılar. Belə ki, 1918-ci ilin avqust ayında Naxçıvanın, Şarurun bir sıra kəndləri Zeyvə, Düdəngə, Damırçı, Axamat və bu kimi kəndlərdə ermənilər soyqırım siyasətlərini genişləndirirlər. 1918-ci ildə ermənilərin bu azğınlığına qarşı, bu soyqırım siyasətinə qarşı 1918-ci ilin avqust ayında Türk xalqının qəhrəmanı Kazım Qarabəkir Paşa 1918-ci ilin avqust ayında Naxçıvana gəldi. Kazım Qarabəkir Paşanın göstərişi ilə yerli əhalindən ibarət milli müdafiə dəstələri yaradıldı. 1918-ci ilin avqust ayında artıq Naxçıvan ərazisindən, Şərurdan, Ordubaddan, ayrı-ayrı bölgələrdən ermənilər çıxarıldı. 1918-ci ilin oktyabr ayın 30-unda Mudros sülh müqaviləsi ilə Osmanlı İmperiyası 1-ci Dünya müharibəsində məğlub olduğuna görə, Mudros sazişini bağladığına görə, Osmanlı İmperiyası Cənub Qafqazdan və həmçinin də Naxçıvandan öz qoşunlarını çıxardı, buna məcbur oldu. Və 1918-ci ilin payızından başlayaraq ermənilərin azərbaycanlılara qarşı hücumları yenidən genişləndi. Naxçıvanın ərazi bütövlüyünü təmin etmək məqsədi ilə 1918-ci ildə payızında Naxçıvan ərazisində Araz Türk Respublikası yaradıldı. Araz Türk Respublikası Naxçıvanda Naxçıvanın ermənilərin əlinə keçirilməsinə imkan vermədi. Belə ki, 1918-ci ilin noyabrından 1919-cu ilin martına qədər mövcud olan Araz Türk Respublikasının dövründə Naxçıvan ərazisində 20 dənə tabor yaradıldı. Bu taborlardan 4-ü Naxçıvan şəhərində, 3-ü Şərurda, Vedibasarda, ayrı-ayrı bölgələrdə taborlar yaradılmışdır. Bu taborların fəaliyyətin nəticəsi idi ki, Naxçıvanda qırğın siyasətinin qarşısı qismən oldu. Amma bütün bunlara baxmayaraq, 1918-1920-ci illərdə Oğlanqala ilə Zeyvə kəndin arasında olan 6 kənd yer üzərindən silindi. Onlardan Fərhad Alxı, Qalacıq və bu kimi kəndlər tamamilə yandırıldı. Culfa rayonu ərazisində dinc əhalinin qırğını daha amansız olmuşdur. Cəllad Andranik Ozanyan quldur dəstələri ilə Türkiyədən qaçaraq məhz bu ərazidən Naxçıvana soxuldu. Ümumiyyətlə o vaxtlar Naxçıvan ərazisində törədilən soyqırım hadisələrinin dırnaqarası qəhrəmanı kimi daha çox bu ad hallanır. Cəllad Andranik. Bəs bu insan qəssabı kim idi? Andranik Ozanyan 1865-ci ildə Türkiyədə anadan olur. Türk ordusunda xidmət edib, paşa titulu almış, sonra ruslara satılaraq Çar II. Nikolay tərəfindən general rütbəsi almışdı. Bu da digər ermənilər kimi Böyük Ermənistan yaratmaq xəstəliyinə tutulmuş, quldur dəstələri yaradaraq ixtişaşlar törətmiş, terrorçuluqla məşğul olmuşdur. 1915-ci ilin yanvarında Qafqazda yerləşən rus ordusu hazırlıq vəziyyətinə gətirildi və 3500 silahlı əskər Türkiyə torpağına yeridildi. Bu qoşun Qafqaz canişini Varansov Daşkovun komandanlığı altında olsa da cəbhə zonasında əsas rol Andranikə məxsus idi.
Həm də onun ixtiyarında 3 erməni alayı vardı. Türkiyədə 1919-cu ilin oktyabrında erməni qiyamları ilə başlanan müharibə 3 il davam etdi. Bu illərdə Andranikin dəstələri Rus qoşunlarının da köməyi ilə 5750 kənd və şəhəri dağıtmış, 10 minlərlə türkü qətlə yetirmişdir. Təbii ki, bu qırğınların başında Andranik dururdu. Türk xalqına, Osmanlı Türkiyəsinə dəfələrlə xəyanət edən minlərlə günahsız insanların ölümünə bais olan bu insan cəlladı Şərur Dərələyəzdə, Naxçıvanda, İran ərazilərində, Zəngəzurda, Qarabağda nə qədər qanlar tökdü. 1918-ci ildə Türk Mehmetçiyinin hücumuna tab gətirməyən Andranik Naxçıvana doğru geri çəkilməyə başladı. Geri çəkilərkən yolu üstündə hər nə varsa xüsusi amansızlığına məhv edir, heç bir kəsə aman vermirdi. İyulun 14-də Culfa rayonu ərazisində Araz çayını keçərkən öncə Yaycı kəndinə divan tutdu. Yaycı kəndini Xocalı faciəsinin sələfi də adlandırmaq olar. Burada törədilən soyqırımın miqyası o qədər genişdir ki, bunu sözlə ifadə etmək mümkün deyil. Bircə onu qeyd etmək kifayətdir ki, ermənilər bu kənddə bir güllə də olsun atmayıblar. Gülləyə qənaət edərək, tüfənglərin süngüsü, şaşqa və xəncərlərlə uşaqlı böyüklü hamını tikə-tikə doğrayıblar. Hamilə qadınların qarınlarını yırtır, döşlərini kəsir, körpə uşaqları süngülərin uclarına keçirirdilər. Yüzlərlə qız gəlin, uşaq, qoca, erməni qəsbkarlarından canlarını qutarmaq üçün Cənubi Azərbaycana keçmək istərkən Arazın coşqun sularına qərq olurdu. Çayın sahilində qalanları isə erməni quldurlar qılıncdan keçirirdilər. Araz sahilində insan cəsədləri qalaqlanmışdı. Sözün həqiqi mənasında Arazın suyu qan rəngində, qan dadında idi. Tarixi mənbələrdən məlum olur ki, həmin vaxt Yaycı kəndində 2500 nəfər dinc sakin qətlə yetirilmişdi. 90 sənə öncə Yaycı kəndinə vurulmuş bu yara hələ də qaysaq bağlamayıb. Hər dəfə bu soyqırım abidəsinə baxanda Yaycı cəmaatı o müthiş günləri xatırlayır. Gənc vaxtlarımızda hələ ağlım kəsən vaxt, hələ baxırdım ki, bu kənddə elə bir vatəndir. Yaşlılar, nə tərdiyərlər, orta yaşlılar, hamısı elə bir yas içindədirlər. Çünki ona görə ki, Andranik adında erməni məlun bu kəndə ən Nax Respublikada sənə deyim ki, birinci olaraq buranın əhalisinə çox güclü qırğın vermişdi. Kənddə hamının qolsuz Yasəmən adlandırdığı, gözünün qarşısında 8 bacısının tikə-tikə doğrandığını görən, özünün bir qolu kəsilən Yasəmən xala indi dünyada yoxdur. Onun ruhunun dolaşdığı bu ev çox hadisələrin şahididir. Yasəmən xalanın çəkdiklərini, onun yaşadıqlarını, onun yaddaşını indi onun gəlini Rübabə xanım yaşadır. ...17 il onunla bir yerdə yaşamışıq. 1991-ci ildə rəhmətə gedib. Onun qolunun kəsilməsi haqqında mən çox izah eləyib, söhbət eləyib erməni müsülman necə erməni kəsmişdi. Buradan qovalamışdı düz Arazın qırağına qədər. Atınla bu, minmişdi, ata ki qaçmışdı, 7 yaşındaydı. Hər şeyi başlı başına ötürüb, özlərini istəyirdilər, çıpsınlar, Arazdan geçsinlər oyuna. 8 bacı idilər, bir qardaş. 8 bacının hamısın erməni pencər bıçaq eləmişdi. Hətta Gülxanımın qarnında, üzr istəyirəm, uşağı çıxatmışdı, süngüyə taxmışdı. Ancaq onu danışamınam, kövrəlləm, arva çox xeylə söhbət eləyibdi. Cüt uşağın ikisini də, ananı da, balanı da necə öldürmüşdü 60-lı Arazın qırağına. Qız xanımı ancaq Məhəmməd adlı oğlu var idi. O Məhəmmədi 8 yaşındaydı Məhəmməddə. Bacısı həmən qız xanım
yaralı-yaralı, qarnın necə qarmışdılar, güllə dəymişdi, balası o yerindən gəlir, üzü quylu, ana bala qucaqlaşıb bircə yerdə canı çıxmışdı. Həyətimizin aşağısında deyil ora yeri. Hər cüm axşamı arvat gedib orada oturardı, ağlayardı gələrdi. Sonra İzzət onun kimin, İzzətin nişanlı idi. Nişanlısı ilə ikisində orada yarlıqan vardı da, su gedib, ora yarlıqan deyilir. O yarlıqan da ikisində nişanlısı ilə özünü tikə-tikə eləyib yığmışdılar ora. Cicimin içində gətmişdilər. Sonra bunun qaynanam arazın qırağından deyir, istəyirdim qaçım ki, o yana sarı erməni gəldi, yapışdı başımın tükündən. Necə fırlatdı, birdən ora tulladı. Tullayandan sonra deyir, qolumu belə yapışdı qolumdan, belə tulladı. Qolum deyir, elə bir qurbağa kimin tullandı, getdi. Hələ də qolum gözümün qabağından çəkilmiş ki, necə tullanırdı. Tullanırdı birdən ora, oradan ora qolum. Ondan sonra deyir, məni həylatdı ölülərin içində, orada qaldım ölülərin içində. Ölülərin içindən handan hana deyir, biraz sakit deyəndən sonra gördüm bir çıplaq adam var. Amma deyir, o qədər təpik çalmışdı, nəfəs alamırdım kürəyimə. Deyir, həmən çıplaq adam mənə keçirdi, araz o biri taya, birazdan keçdi, gördüm deyir, o qədər ölü var orada. İnək da var, necə arxaca yatır. O ölülərin içi həylə bilmirdik ki, ölüdür, diridir. Elə həylə ölülər də davar arxaca yatan kimi yatmışdılar. Mən apardılar məni Təbrizə deyir. Təbrizdə onun qabırğalarını sındırmışdılar. Yedinin adamıydı. Çiyin gəlirdi, getirdi qıçığın arasını. Bir dənə sağ tərəfində bir dənə qabırğası yox idi. İranda çıxartmışdılar. İndi olsaydı bəyə də ölərdi. Onu necə səlqə ilə onun qabırğalarını çıxartmışdılar. Yedinin adamıydı. Bu çiyin gəlirdi, getirdi qıçığın arasını. Sağ əli də biləkdən, birdən yox idi. O tis bir, ancaq yenə də öz işinlə, da öz işin, hər işin özü görürdü. Bir də onun bir bacısı var idi, o da Səkinə. 8 bacı, yenə dediğim kimi bir qardaş idilər. O qardaşların da başından vurmuşdular, şaşqa deyirdi, da bilmirəm nədir, şaşqa ilə. Başı yaralı idi. Dədəsi qıçından yaralanmışdı. Deyir, pencər bıçaq olmuşdu. 12-13 baş küflətdən deyir. Qayıtdıq, gəldik. 4 duvar, 2 invalid adam. Otduq əvin içində. Ömrünün ixtiyar yaşında olan Həsən kişi o müdhiş olaylar barədə həyəcansız danışa bilmir. 1918-ci ildə, deməli iyun ayının axırları, iyul ayının əvvəllərində taxıllar deyir təzə sütül başlamışdı. Bu bizim kəndin qabağı xəris taxıllıq idi, arpa buğda əlmişdilər. Axşam çağına yaxın erməni qoşunları kəndin Çulfa tərəfindən, Qızılqaya deyilən yerdən Yacı kəndinə hücum edərək Yacı əhalisinin böyük əksəriyyət hissəsi, deməli cavanları yaxud qocaları burada qabaqda İran ilə bizim qonşuluqda Ələmdar kəndi var, getmişdi ora bazara. Kətdə iki qismi çox azlıq idi. Arvad, uşaq, hamısı evdə, eşikdə bu hadisəni görən kimi üz qoyurlar araza tərəf ki, qaçsınlar İrana özlərinin canlarını qutarmaq üçün. Uşaqlar, qadınlar, qocalar və s. Ermənilər kəndə baskın edirlər bu dövrdə. Baskın zamanı süftə top atılır, topu ilə işarə verirlər. Oyan oyandan, gün çıxan tərəfindən və gün batan tərəfindən. Hücum zamanı cəməhət tökülür araza tərəf. Arazın böyük bir hissəsi o zaman
daşqın zamanı idi. Bəzi yerlərdə arada girib İrana keçmək mümkün olurdu. Onlara ulum deyirlər, dayaz yerlər. Cəmaət deməli tökülən zaman cavan uşaqlar, qocalar hamısı tökülür araca. Bunlar da hücum edirlər kəndə. Əksəriyyətin bunlar güllə atmayıblar. Hamısın xəncəli ilə, niza ilə doğruyublar. Gəlinləri, qızları, cavanları, qocaları və s. Çox ailədən, o cümlədən mənim ailəmdən ana nənəmi, xalamı öldürüblər. Deməli, elə əziblər ki, bunu Hövsərə çanağı qırılıbdı, düşüb taxı zəmsinin içinə, balasını da vırıblar, yanında ölübdü. Anam isə bir nəfər deməli yazının cavan adamı, dərvişəlidir, kəlbə dərviş deyərdilər o zaman. Tutur bu qadınların, uşaqların əlindən, o dayaz yerdən keçirmək üçün İrana da, ki, erməni əlindən qutarmaq üçün. Buradan araz elə eləyir ki, su basır deməli cəməti suyun dərin yerinə. Suyun dərin yerində basan zaman anamın dalında uşaq olur. Bir yaşında uşaq olur. O uşaq görür ki, boğulur. Canının özü də boğulur. Can, bu uşağı deməli canı bədənindən açır, ötürür suya. Uşaq gedir, suda boğulur. Mənim deməli böyük bacım, boğulub mənim böyük bacım. 18-ci ilə deməli o 17-ci il təvəllüdü idi, 18-ci ildə bu hadisə olubdu. Sonra, qayıdandan sonra kimlər nələr deyirdiyinin hamısı belə şahidiyəm. Mənim öz ailəmdən, yəni yoldaşımın 4 xalası, iki yerdə kəsib doğruyublar belə tikə dişə. Qonşularımdan nesəsinin, qardaşının, bacısının doğruyublar. Qonşularımdan ha çox Mustafanı, burada qonşular, ata qonşumdan Mustafanı, Abəzərin qardaşı deyirlər, odur. Sonra Qarabəlilər deyirlər, Qarabəlgillərdən nesəsini öldürürlər. Bu kətdə var ki, ev qalmış ki, oradan adam öldürməsinlər. Türk ordusunun yaxınlaşmasından duyuq düşən Andranik quldurları ilə buradan Babək rayonuna soxulur. İlk öncə Nehrəm kəndini mühasirəyə alır. Kənddə top atəşi ilə qarşılanan Andranik təcili surətdə bu ərazini tərk etməyə məcbur olur. Andranik Türkiyədən xəyanət üzündən qovalandığına görə gəlib Yaycı kəndini viran etdi. Ondan sonra Culfa yolu ilə Nehrəmin üstünə gəldi. Nehrəmi mühasirə etdi. Andranik elə başa düşürdü ki, cünütlər, təzə kənd erməniləri ona köməkli eləyəcək. Ancaq bu alınmadı. Nehrəmin Kamil Ağsaqqalları hakim etdi. Kəlbəlayı Muxtər, Kəlbəlayı Abdullah əhalini bir yerə yığıb qadınları hasar deyilən yerdə yerləşdirdi. Kişiləri əli silah tutanı isə Nehrəmi müdafəsinə təşkil etdi. Nehrəmdə bir top da var idi.
o topu idarə edən İrandan gələn Yavər adlı bir şəxs idi. O topla Andranika qarşı vuruşurdu. Nehrəmlilərlə birlikdə. Bu vuruşda Andranikin tutduğu plan, fikrində qoyduğu müəyyən plan həyata keçmədi. Nehrəmlilər Andranikə qarşı qəti ölüm-dirim vuruşuna başladılar. Bununla da Nehrəmlilər Andraniki kəndi almağa imkan vermədilər. Həmin Yavər topu Günçxana tərəf bir atır. Nehrəmlilər həmin topu döndərib digər şərqə, qərbə, cənuba, şimala tərəf atırdılar. Andranik elə başa düşdü ki, Nehrəmdə bir top yox, 3-4 top var. Bu atəşin nişanələri ilə belə müəyyən elədi. Andranik Gürcüstan hökumətinə, o zamanki başçısına dedi ki, bu kənd necə çətdi? Bir səs-küy yoxdur, çığırmaq yoxdur, səs-küy ağlaşma yoxdur. Bu kənddə nizamı ordu var. Bu kəndə nə cür deyirsən, almaq olar? Dedi, almaq olar, bu nə mənədir? Amma təzə kəndin o başçısı erməni dedi, xeyr. Bunların hamısı bir-birindən törəmədir. Bunların hamısı biri-biri ilə qardaş, əmoğlu, bacoğlu, xaloğludur. Bu kəndi almaq olmaz. Andranik buradandır. Amma həmin kəsirətinə, kəndin hökumətinə heçlənsə də, acığına da keçdə. Baxdı, gördü, bu sözdə həqiqət var. Həqiqətən də Nehrəmi ala bilmədilər. O zaman bir sona arvat var idi, qoca, sabahsız. Gör nə dedi? Dedi, Baqıratın paslı zəngi çalındı. Andranikin qoşunu nizama durdu. Yeridi Nehrəm üstünə. Leşi Nehrəmlilər qaladı. Leşin üstünə yerha-yerha şöhtək andiri. Nehrəmlilər göydən quşu yendiri. Andranik yolunun üstə çıxan Sirab kəndinə dəhşətli divan tutur. Əhalini məscidlərə yığıb yandırır. Əhali qanlı təpə, daş qala deyilən yerdə sığınacaq tapır. Amma burada da onları tapıb qılıncdan keçirirlər. Əhalinin bir qismi daş qalaya gidib çıxa bilmir. Elə Şor südərəsi adlanan yerdə erməni daşnaqları onları kütləvi şəkildə qurur. Ermənilər bütün Azərbaycanı işğal eləməkdən ötərin. O cümlədən Naxçıvanın bütün kətlərinə hücum ediblər. O cümlədən Nehrəmdən keçiblər, bütün kətləri ayaqlaya-ayaqlaya gəlib axırı Sirab kəndinə çıxıblar. Burada da eşitdiyimə görə cəmaatı qorxudan hərə bir tərəfə, o cümlədən də yığılıblar məscidə, toplanıblar.
Gəliblər məsidin qapısını dağılır, salıblar ki, erməni güya bura girəməsin. Çatda həmiz olubdur, deyib ki, mən onlarla tanışım da, buraxın gəlsin. Bizə heç bir niyə eləməz. Açan kimi cəmaatı veriblər güllüyə, hamısını qırmayanı da çıxıb qaçıb. Bu cümlədən elə məsidin qapılarında da güllə yaraları vardır. Bu kənd çox qadın kənddir, burada da müsəlmanlar çox yaşadığına görə burada 5 dənə məsid olub. O cümlədən bu məsidin sahibi Məşə Qəmbər kişi bu məsidi çəkmişdi. Erməni-müsəlman müharibəsi başlayanda Andranikin qoşunları bildiyiniz kimi Naxçıvana hücum eləyəndən sonra aşağı kəndlərdə dağ dərə olmadığına görə, sığınacaq olmadığına görə bütün aşağı kəndlərin əhalisi Sirab kəndi dağlıq olduğuna görə bu kəndə pənah gətirirlər. Ancaq ermənilər bunların arxasından ötürmür da. Ermənilər arxasından gəldiyində bunların salamat qalanı qaçırlar dağlara sarı. Dərə yoxsa bizim o mineral sular zavod deyirik, şorsu dərəsi deyirik, o dəriyə qaçıblar. Qocalar, qadınlar, qaça bilməyənlər bu kənddə olan məscidlərə pənah gətirirlər. O cümlədən bu Hacı Qəmbər məscidinə yığışıblar arvad uşaq. Ermənilər, kişilər qaçandan sonra, salamatları kəndə girəndən sonra bütün məscidlərə hücum eləyiblər. O cümlədən Hacı Kərim məscidindəki əhalini də həmiz təmiz qırıblar. Nəhayət gəlib bu məsciddə olan bütün arvad uşaq içərisində bir yerdə od vurub bu məscidi yandırıblar. İçində olan əhali də elə qadın, uşaq, kişi, hamısı məsciddən bərabər yanıbdır. Mənim o rəhmətli Xurman ənəm söhbət eləyədi ki, biz qaçdıq, eləsi oldu ki, İndi qaça bilmədi, qaldı məsciddə qoca xəstələr, onlar isə gəldilər orada od vurub yandırdılar Hacı Kərim məscidində. Gördüyümüz bu Şorsu dərəsi deyilən ərazidə həm Sirab kəndinin əhalisi, həm aşağı kəndlərin olan Qaraqala, Yeni Yol, Vaxır kəndlərinin əhalisi yuxarıda Sarı Dağın qoynunda olan Daşqala tərəfə üz döndərib qaçırmışlar. Ermənilərin əlindən qaçan əhalinin kiminki atı arabası var idi, onlar rahatlıqla Daşqalıya çatıb, özlərinə sığınacaq tapırdı. Kiminki arabası, atı yox idi, bu dərələrdə hamısı ermənilər tərəfindən vəhşicəsinə öldürüldü. Vayxır kəndi də eyni taleyi yaşayır. O dövrün canlı şahidi Fatma Həsənqulu qızı Seyidova ağrı acısız danışa bilmir. Hay düşdü ki, ermənilər qıra-qıra gəlinmiş. Cəmaatı qıra-qıra gəlirlər belə, siyanla. Cəmaat evindən çıxan elə həylə qoydu, canın götürüb, gedin qaçdı, sulu dərə deyirik dağın. Dağın dibindədir, yuxarı tərəfdə. Canın götürən əvindən çıxdı, bir qatma götürmədi, heç kim. Anam məni qundaqda qoyur, qaçır, qoyur, əvdə anam qaçır. Qaçır, gedir, iri bibim oğlu vardı. Deyir ki, Fatmahanı deyir, dedilər, ermənilər gəlir, qoydum əvdə qaçdım. Deyir, gedirəm, gətirəm Fatmahanı. Deyir, getmə, gedərsən ermənilər səni öldürər. Deyir, məni öldürsə də mən gedib daha qızımı gətirəcəyəm. Gəlir məni, alır qucağına aparır. O sulu dərədə gizlənirlər. Sonra deyirlər ki, nədir? Başevək gəlir. Başevək gəlir, ermənilər heç nə eləyəməyəcək. Hərə qayıtsın əvinə. Qayıtmırlar, qorxudan heç kim gəlir evə girmir. Belə bu Qızılboğa deyirik. Yesu orada. Yekə zağa var. Gedib dolurlar onun altına. Dolurlar onun altına.
Gecə qalırlar orada, mən ağlayıram. Bibim var idi, bibim deyir, bunu çevirir zügulu. Qoy olsun, səsi çıxmasın. Bunun səsinə ermənilər gəlib hamımızı qıracaq. Anam deyir, ermənilər hamımızı qırsa da mən balam öz əlimindən öldürmənə. Deyib, balıncı tıx ağzına. Anam balıncı qoyur ağzına, əlini belə ağzımda əlində saxlayır. Deyib, boğulmasın. Əllə yaxlılar qaşmışdı. Mənim kimi nəsiz ayaqsızlardan çox qırmışdılar. Elə belə yollarda, küçələrdə çox qırmışdılar. Erməni cəllatları Cəhri kəndində də daş üstə daş qoymadılar. Əhalini min bir əziyyətlə qətlə yetirir, məscidlərə od vurub yandırırlar. XVIII ildə 4 məscidimizi yandırıblar. Biri Hacı Həsənin məscididir, cəmaat orada namaz qıldığı yerdə hamısını qırdılar. Salahlı məscidində yenə həmçinin qırdılar o namazı. O Mirheydarın məscidini şaxşa gedə-gedə qırdılar. Od verdilər, bir məscid bir saat durur elə. Məscidi də yandırdılar, bizi də kətdən çıxartdılar. Bu zaman bölgədə ingilislər ağalıq edirdilər. Onların Dəvəlidə, Yaycıda, Baş Nuraşın stansiyasında, Şahtaxtıda hərbi düşərgələri var idi. Dəvəlidə dayanan ingilis komandanlığı erməni daşnaqlarla separat sövdələşmələr aparır, ermənilərin məkirli niyyətinə gizli formada dəstək verirdilər. Ermənilər külli miqdarda rüşvət və genetik hiləgərliklə ingilislərin rəğbətini qazana bilmişdilər. Bu günlərdə Azərbaycan Milli Elmlər Akademiyası əməkdaşlarının Britaniya Dövlət Arxivində aşkar etdikləri tarixi sənədlər də bu fikri bir daha təsdiq edir. Bu sənədlər məxfi sənədlərdir. İngilislər bura bir yırtıcı ölkə hesab eləyərək gəlmişlər, buranı işğal etmək üçün gəlmişlər. Ermənilər də onların beynini formalaşdırmış ki, biz bir yırtıcı xalqıq, güya bunları qırırıq. Əslində isə ermənilər burada soyqırımına başlamışlar. Hətta sifdə ingilislər onlara kömək dilədilər. Bir dəfə 1 milyon, sonra 2 milyon. Çox çalışdı bizim cəmadımız, Fətəli xan, Xoyski, başqaları mane olsun bunlara. Amma ingilislər Bakıya gələndən sonra gördülər ki, xeyr, Azərbaycan Xalq Cümhuriyyətinin xadimləri çox görkəmli adamlardır. Hüquq təhsilləri var. Bu cümhuriyyət, bu məxfi sənədlərdən birində mənim belə içərdən həyəcanlanıram. Məxfi sənədlərdən birində Londona məlumat verdilər ki, bu dövlət Avropanın çox demokratik ölkələrinin nümunə ola bilər. Tarix onu unutduqda təkrar olunur. Necə ki Çəmbərəkən şəhidlər xiyabanına çevrildi. Necə ki Yaycı dönüb Xocalı faciəsi oldu. Bu mənada erməni vandalizmi, erməni terrorizmi və erməni genosidindən xilas olmağın bircə yolu var. Dünənə baxıb, sabahı görmək. Müzik